işiniz cüzünüz kurtarıp da gelip bile sual verirsiniz. Sual verirdim. İndi o ne sualdı? Fikirleştiniz elinde bir tane bu sual başınıza etdi. Mübayiş bazıları öyrəmişəm, niyə? Onun başqa yeri var. Onu biz Moskvada eləmişik. Martın 24-ü. Qəşəl Allah canını sağ eləsin. Bir dənə baba keçdi ha o gün. Mən danışmaq istəmirəm. Elə babsan, yoxsa danışmaq istəmirsən? Eləmişəm ki, cavan da öyrək, niyə eləmirik ki? Hamı eləyə bilər. Bəs niyə bilirsən, cavan deyil, cavan eləmirik? Qəşəl yoxsa. Mübariş bazlıq axırın dəfə məndə Moskvada oldu. Yəni çox sağ olsun Katyushan Allah canı sağ eləsin əri. Yəni onu təbrik elədim belə necə lazımdır. Səhərə kimi təbrik elədim. Saat gecə 12-dən sonra təbrik elədim. Çox sağ olsun. Bəli, belədir yəni. Mübariş bazlığım belə keçdi mənim. Heç var. Niyə? Mənim. Həftənin ikincini, keçən həftənin ikincini. Necə eləmsən? Necə lazımdır o cürünə. Nəyəsə bir təbrik eləmək. Amma belə dilə fırlasaq yəni bu barədə də hansı mənada desən, o barədə də belə bazırıq. Yox, o ayrı-ayrıq da olub, amma əsas sən dediyin sualı deyərəm ki, üstünlük versəm, bir barədə bazırıq ikinci olub. Amma yəni o tərsinə zərbə verəndə yox. Bəli, Sumqayıtda. Mən etməmişim, mən hep çalışırım. Evimə ayda iki dəfə gidərim, onun üçün iki gün gidərim. Onda edirsiniz? Yox. Mübarək bazdıq özünə. Arası 3 ay. 3 ay da. Harada etmişsin? Harada, Bakıda.